Salam, əziz tələbələr, hər vaxtınız xeyir olsun. Ümid edirəm ki, yaxşısınız. Mən Magistral Tədris Mərkəzinin İnformatika müəllimi Adagəzova Günnurəm. Çox düşündüm ki, bu gün sizinlə hansı mövzu haqqında danışaq və belə qərarə gəldim ki, tez-tez qəbulda qarşımıza çıxan ən çox sual düşən mövzulardan biri olan MS Word-ün hər hansı bir hissəsinə toxunaq deyə düşündüm və Yenə də həmin mövzuda qarşımıza ən çox sual düşən bölmələrdən biri. Fayl menyusu haqqında danışmaq istədim. Bilirsiniz ki, MS Word lent interfeysi ilə malik olan bir proqramdır. Ofis proqramlarına daxildir. Əsas 7 tab vərəqi var. Hansı ki, bu Home, Insert, Page Layout, Reference, Mailings, Review, View. Və bundan əlavə biz bir menyu File menyusu haqqında da danışırdıq. Gəlin daxil olaq vaxt itirmədən File menyusuna. Məsələn, hal-hazırda Home tab vərəqi açıqdır və görürsüz ki, Home tab vərəqi лент interfeysinin tərkibində açılır onun qrupları və əmrləri. Məsələn, Clipboard qrupdur, bunun tərkibindəki Paste əmrdir. Qrup və əmrə də yəqin ki, fərqləndirə bilərik. Insertə daxil olduqda yenə Insert-də əməlləri və qrupları onun tərkibində açılır. Amma File menyusuna daxil olduqda isə File menyusuna daxil olduqda onun ə, Kateqoriyalara, əmrləri harda açılır? Əlincə bir menyu şəklində qarşımıza çıxır. Və fayl menyusuna daxil olan kimi görürsüz ki, ilk olaraq hansı hissədən başlanılır? İnfo-dan başlanılır. Bunu bir yerə qeyd eləyin. Qarşınızda sual olaraq çıxa bilər. Fayla daxil olanda ilk olaraq info kateqoriyası qarşımızda açılmış olur. Ə e, faylda əsas hissələrdən biri qəbulə test-test. Demə olar hər il e, dayanmadan düşən suallardan biridir, təkrar düşən suallardan biridir. Əmrlər və kateqoriyalar Faylda əmrlər hansılardır, kateqoriyalar hansılardır? Qarşısında kiçik şəkillər, kiçik piktogramlar gördüyünüz, sözləri görürsüz. Məsələn, save-in qarşısında şəkil var, tipik bir piktogram var. Save-in qarşısında da piktogram var. Bu qarşısında şəkil olanlar nə olacaq? Əmrlər olacaq. Qarşısında heç bir şəkil olmayanlar isə kateqoriyalar olacaq. Bunu yaddağınızda saxlayırsınız. Amma hansı formada yaddağınızda saxlayırsınız? Bəzən elə olur ki, bu hissəni kəsib qoyurlar ora və soruşurlar ki, məsələn, əmrlər hansılardır? Sizlə qarşınızda şəkil olanları rahatlıqla ondan seçib yaza bilərsiniz ki, hə, bunlar bizdə nələrdir? Əmirlərdir. Amma bəzən də elə ola bilər ki, sizə soruşar ki, aşağıdakılardan hansı, eee, kateqoriyadır, hansı əmirdir? Düzdür? Bu halda siz əzbər şəkildə bilməlisiniz ki, əmirlər hansılardır, kateqoriyalar hansılardır. Yəni Sizə hazır şəklin verilməməsi ehtimalına qarşı siz bunları əzbər bilməlisiniz ki, hansılar əmrlərdir, hansılar kateqoriyalardır. Gəlin vaxt itirmədən əmrlərə və kateqoriyalara ardıcıl şəkildə baxıb nəyin nə iş gördüyünə baxaq. Birinci bizi qarşılayır save əmri. Save əmri sadəcə nə iş görəcək? Sənədi xarici yaddaşda yadda saxlamaq üçün istifadə olunur. Mən hal-hazırda bu gördünüz sənədi ə, sizin üçün yazdım, yapışdırdım bura, düzdür? Amma heç yadda saxlamamışam. Gedib bunu birbaşa save eləmək istəyirəm. Xarici yataşa keçsin deyə. Save-i klikləyirəm, amma görürsüz ki, save-i klikləsəm də mənə hansı pəncərəni açdı? Save as pəncərəsini açdı. Bunu bir qayda kimi dəftərlərinizə qeyd edirsiniz. Heç vaxt yadda saxlamadığımız sənəddi. Save əmrini kliklədikdə Save as pəncərəsi açılacaq də yəni də əgər heç vaxt yadda saxamamışıqsa, save əmrini klikləsəkdə qarşımızda save as pəncərəsi çıxacaq. Ki biz onu hər hansısa bir formada yadda saxlayaq. Save nədir? Kimi yadda saxla? Nə kimi yadda saxlayacağıq? Bunun üçün save yox, save as pəncərəsi qarşımıza çıxır. Artıq biz bunu burada tamamladıqdan sonra, daha sonra üzərində hansı formalarda dəyişikliklər etsək də save-u kliklədikdə save əmri aktiv olacaq. Nə demək istəyirəm? Save pəncərəsindən biz əsas olan bir neçə məsələni yerinə yetiririk. 1. ilk olaraq Save As pəncerasında biz sənədin adını qeyd edə bilərik. Sənədin adını dəyişə bilərik. Məsələn bura yazıram məqalə. Aşağıdakı adını yazıram məqalə. Sənədimin adı oldu məqalə. Burdan Save as type sənədin tipini təyin eləyirəm. Sənədin tipini təyin etdikdə çox ki bunlardan birini seçə bilərəm. Məsələn, sələdin tipi Word faylı da hal-hazırda. Mən ə, tələbələrə testlər hazırladıqda Word sənədində Word faylın Word faylı şəklində göndərdikdə tələbələr onu açıb bilmirlər. Əgər onlarda Word proqramı yoxdursa, açıb bilmirlər. Ona görə mən tez bunu PDF-ə çevirirəm ki, tələbələr üçün problem olmasın, ə, tələbələrə rahat olsun deyə. Mən nə edirəm? PDF-ə çevirib göndərirəm. Amma indi mən bunu Word dokument kimi saxlayıram, çünki sizə burada bir şey izah etməliyəm. Sənədin tipini də biz burdan səhifə və pəncərəsindən dəyişə bilərik. Bəs başqa nə edə bilərik? Sənədi harda yadda saxlamaq. Məsələn, mən burada baxırsınız ki, burada hisslər qeyd olunub. Dokumentlər, sənədlərin tərkibində yadda saxlaya bilərəm. Download yükləmələr bölməsində yadda saxlaya bilərəm. Desktop-da, yəni iş masasında yadda saxlaya bilərəm. Yəni bunu da burdan təyin eləyə bilərəm. Deməli, sənədin adını dəyişə bildim, sənədin tipini dəyişə bildim, sənədin yerini dəyişə bildim. Başqa bir əsas məsələ də burada mümkündür. Hansı əsas məsələ? Biz sənədimizə burdan parol qoya bilərik. Haradır? Baxın, bunun ardıcıllığını dəftərinizə qeyd edirsiniz, çünki bu da qəbulda qarşınıza çıxan suallardan biridir. Tez-tez qarşılaşarıq bu sual ilə. Ardıcıllıq soruşulur ki, sənədə hansı ardıcıllıqla parol boya bilərik? Save pəncerasına daxil oluruq belə biz də tuls alətlər bölməsinə daxil oluruq. Tulsda general options-a -da daxil oluruq və burdan iki hissəyə. Sənədin açılışına password to open-dan, sənədin açılışına, password to modify-dən isə sənəd üzərində düzəlişə parol qoya bilərik. Sənədin açılışına parol qoyduqda sizdən başqa parol bilən yoxdursa, sənədi açmaq istəyən şəxsin qarşısına bir parol hissəsi Çıxacaq ki, bura parolla qeyd ol, sonra sənəd açılsın. Sənədin düzəlişinə isə burada e, pasportu modify hissəsinə daxil olduqda isə e, sənəd açılacaq. Amma sənəd üzərində kimsə düzəliş etmək istəyəndə heç bir tab vərəqə, nə home, nə insert vəsaitlə aktiv olmayacaq. Yenə sizdən istəyəcək ki, siz ora parolla qeyd olayasınız, e, sonra həmin e, düzəlişləri, məsələn, hərfləri dəyişmək, yeni yazı əlavə etmək, cədvəl əlavə etmək vəsairə kimi proseslər sonradan aktivləşə biləcək. Belə bu ardıcıllıqda gedilir. Siz Save, -a, Save as-da Tools, Tools-da General Options və bu ardıcıllıqla bir sənədimizə parol qoya bilmiş olacağıq. Belə artıq mən bunu bir də burada sizə nələri qeyd eləmək istəyirəm? Save Thumbnail əmri var. Save Thumbnail əmri nədir? Baxın, normalda Word sənədi yadda necə saxlanılır? Gəlin bir ekranımıza baxaq. Məsələn, Word sənədi görürsüz Testlər karmaq v w hərfi qeyd olunur burada w hərfi şəklində və belə bir e, sənəd şəklində yadda saxlanılır. Amma save thumbnail əmri aktiv olduqda isə necə o? Gəlin onu göstərdim sizə. Save vəzə daxil oluram. Save thumbnaili aktivləşdirdikdə və artıq sənədimi tutaq ki, save edirəm. Düzdür? Ekrana gedirik. Fikir verirsiniz. Bu Word sənədi Digərindən, testlər karma bir sənədini fərqli yadda saxlandı. Ekranın birinci, daha doğrusu, sənədin birinci səhifəsində nə varsa, piktogramda həmin səhifəni yerləşdirir. Save thumbnail birinci səhifədəki yazını piktograma yerləşdirir. Bu işi yerinə yetirəcək save thumbnail. Bunu da yadda saxlayırsınız. Belə save vəs pəncərəsinin qısa yolu F12-dir. Mən artıq sənədimi bir dəfə yadda saxladım, düzdür? müəyyən bir yerdə yadda saxladım. Artıq sənəd yaddaşa verilmiş oldu. İndi mən gəlib burada save-i kliklədikdə artıq hər hansı bir dəyişiklik edib save-i kliklədikdə sənəd avtomatik yadda saxlanmış olacaq. Artıq mənə başqa heç bir pəncərə açılmayacaq. Save-in də qısa yolu olacaq Ctrl F daha doğrusu Ctrl S. Save-in qısa yolu olacaq Ctrl S. Save-in qısa yolu olacaq Ctrl F12, sadəcə F12. İndi Save nə etdi? Sənədi xarici yaddaşda yadda saxlayır. Başqa heç bir funksiyası yoxdur. Save as-ın da funksiyalarını bildiniz. Belə bir pəncərə açılır. Burdan sənədin adını, tipini, yerini və dəyişə bilərik və sənədə parol qoya bilərik. Save sample əmrini də bildiniz. Başqa xüsusi önəmli bir şey yoxdur burada. Yenidən fayla daxil oluram. Burada open və close əmrləri var. Görürsüz ki, qarşısında piktogramlar var. Deməli bunlar da əmrlərə daxildir. Open nədir? Əvvəlcədən yaddaşa verilmiş sənədlərin açılmasını təmin edir. Əvvəcənlə bizə hansı sənədlər varsa da Openə daxil oluruq. Yeni bir pəncərə açılır. Bu pəncərədən mənim əvvəlcədən yadda saxladığım sənədləri açıb bilərəm. Tutaq ki, Çingiz Mustafa əfə haqqında bura daxil oluram, düzdür? Burada Open istəsinə daxil oluram. Burada xüsusi görürsüz ki, Openə daxil olsam sənəd sadəcə olaraq açılacaq olduğu kimi. Open read only. Bu nədir bəs? Tələbələr ə, elə düşünür ki, bəzən open read only sual verir ki, ə, read only rejimində sənəd üzərində dəyişiklik etmək olmur. Bu yanlışdır. Sənəd üzərində read only rejimdə biz sənəd üzərində dəyişiklik edə bilərik. Ey deyirsiniz bunu, əhəmiyyətlidir. Amma həmin sənəd üzərində yadda saxlamırıq. O etdiyimiz dəyişiklikləri məsələn, üzərində dəyişiklik edirəm. Məsələn, mən gəlirəm bura. Tutaq ki, burada yazıram. Bu rəngi dəyişirəm. Adın rəngini dəyişirəm qırmızı. E, Məsələn, çünki hər hansı bir dəyişiklik bunu qalınla yazıram. Kimin sözünü qalınla yazın. Bəs sarı bir neçə dəyişiklik etdim. Mən artıq bunu yadda saxlayanda bu sənəd əvvəlki halına qayıdacaq, orijinal versiyasına geri qayıdacaq. Üzərində etdiyim dəyişikliklər olan sənəd ayrıca bir sənəd kimi yadda saxlanılacaq. Başqa bir sənəd kimi yadda saxlanılacaq. Yəni read only rejimində mən sənəd üzərində dəyişiklik edə bilərəm. Amma o dəyişiklikləri həmin sənəd üzərində yox, başqa bir sənəd kimi yadda saxlayıram. Başqa bir sənədə köçürmüş oluram. Sonra burada o başqa nə var? Ə, read Only-dan başqa, məsələn, Open as copy. Burada sənədin özünə ziyan verməmək üçün, sənədin özünü körlənmək üçün ikinci bir kopya kimi, kopya kimi açılır sənəd, yəni sənədin kopyasının üzərində işləyirəm, sənəd özü qalır olduğu kimi yerində. Open in ə, browser nədir bəs? Burda isə nə olacaq? Biz burda isə nə olacaq? Biz sənədi susmaq kimi təyin olunmuş brauzerdə açacaq. Sadəcə internet şəbəkəsində sənədi açmış olacağıq. Hər hansı bir brauzerdə açmış olacağıq. Sonra biz transform, biz transformladıb sənədi əvvəlki versiyasına çevirir. Məsələn, sənəd üzərində çoxlu dəyişikliklər etmişik. Transform versiyasına qeyd etdikdə dəyişikliklər etməmişdən öncəki vəziyyətinə geri qaytarır. Hansı ki, ilkin versiyasına, dəyişikliklər olmayan versiyasına geri qaytarır. Və Open in Protect View. Bu nədir bəs? Bu isə sizin sevdiyiniz. Yəni bunun üzərində qoruma rejimində olan sənəd üzərində heç bir dəyişiklik apara bilmərik. Heç bir dəyişiklik dəyişikliyə yol verilə bilməz. Open end repair nədir? Open end repair də isə biz sənəd üzərində sənədi açırıq və əvvəlki versiyalarını biz bunun üzərində bərpə edə bilərik. Əsas məsələ sizə sual düşəcək olan hissə Open read onlydir. Deməli elə ki digərlərindən heç vaxt sual düşmüyüb, qarşımıza çıxmıyüb. Read onlyni əsas yaddağınıza saxlayırsınız. Digərlərini də yadda saxlayın, hər etmələ qarşım. O read only də biz üzərində düzəliş eləyə bilərik. Amma etdiyimiz düzəlişləri həmin sənəd üzərində yox da saxlaya bilmirik. Başqa bir sənəd kimi xarici yaddaşda saxlayaq, bilirik. Belə Open istəsindən də bu qədər başqa deyiləcək bir söz yoxdur burada. Aha, qaydırırıq, close. Bəs close nədir? Close sənədi bağlamaq üçün istifadə olunur. Yəni sənəddən çıxış, sənəddən çıxış vermək üçün close düyməsini klikləyirik və ya a close düyməsini control f4 də əvəz edə bilər. Close düyməsinin qısa yolu control f4-dür. Sadəcə sənəd bağlanılır. Bir sənəd bağlanılır. Yəni mən Microsoft Word proqramında 5 dənə sənəd açmışam, düz tutaq ki, 5 dənə sənəd üzərində işləyirəm. Sadəcə hal-hazırda hansı sənəddəyəmsə control f4-ə kliklədikdə sadəcə həmin sənəd bağlanmış olacaq. Amma exit nədir? Exit Word-də açıq olan bütün sənədləri eynanda bağlayır. Exit-in qısa yolu isə Alt F4-də exit haqqında da danışmış olduq. Exit nə eləyir? Bütün sənətlərdən avtomatik çıxır və proqramı bütövlükdə bağlayır. Ctrl F4 close isə sadəcə cari səhifəni, cari ə, sənədi bağlamaq üçün istifadə olunur. Close-un qısa yolu Ctrl F4, exit-in qısa yolu isə Alt F4-dür. Bu ikisini də izah etmiş olduq. Info nədir? Info kateqoriyası bizə sənəd haqqında adından da məlum olduğu kimi məlumat verir hansı məlumatları verir bizə? Onun xüsusiyyətləri haqqında, həcmi nə qədərdir, neçə səhifədən ibarətdir, neçə söz istifadə olunub, ümumiyyətlə onun üzərində neçə dəqiqə ümumiilikdə düzəliş olunub, ə, edit olunub, ə, titulu barədə, taglar barədə, şərtlər barədə bizə məlumat verir. Axırıncı dəfə məqalə üzərində düzəliş etmişik bunun haqqında. Nə vaxt yaradılıb, sənəd created, onun haqqında bizə məlumat verir. Heç vaxt məsələn çap olunmayıb. Biz bunu neçə dəfə çap eləmişik, axırıncı dəfə nə vaxt çap eləmişik, bunun haqqında bizə məlumat verir. Yəni ümumilikdə sənəd üzərində bütün məlumatları biz info bölməsindən əldə eləyə bilərik. Bir də burada sizə danışmaq istədiyim bir permissions bölməsi var. Biz deyirik ki, bayaq save as əmri vasitəsilə biz sənədimizi qorumaya ala bilərik. Yəni biz ona parol qoya bilərik. Biz permissions bölməsindən də sənədinizi qorumağa ola bilərik. Protect Document əmri vasitəsilə sənədi qorumaya almaq mümkün olur. Bunu da yadınızda saxlayırsınız. Recent əmrinə gəlirik. Daha doğrusu Recent kateqoriyasına gəlirik, üzr istəyirəm. Recent kateqoriyasına daxil olduqda Recent nədir? Son açılmış fayllar, axırıncı açılmış fayllar Recent kateqoriyasında, Recent bölməsində yerləşir. Bu hissə də 2 hissədən ibarətdir Recent kateqoriyası. 1-ci hissədə Son açılmış fayllar yerləşir. İkinci hissədə isə həmin faylların yerləşdiyi yerlər bizə göstərilir. Harda yerləşirsə həmin fayllar, məsələn, desktopda yerləşənlər var, mənim öz şəxsi qovluğumda yerləşən fayllar var və yükləmələr qovluğunda yerləşən fayllar var. Yerləri də bu ikinci hissədə göstərilir. Burdakı rəqəmlər əhəmiyyətlidir bizim üçün. The Safe-də susmaya görə əsasən 25 fayl yerləşir. Məsələn, Yəni 100-dən çox sənədim var kompüterimdə, amma susmaya görə 25-i burada görünür. Düzdür? E, son açılmış hissədə, son açılmış fayllar hissəsində. Maksimum isə, məsələn, 50-60 tərəf fayl açmışam son dəfə, düzdür? Onun 60-ı görünmür. Maksimum 50-si görünə bilər bu hissədə. 50 fayl görünə bilər. Deməli, son açılmış fayllarda susmaya görə 25 fayl olur, amma maksimum e, 50 fayl fayllar biz baxa bilərik. Son açılmış 50 fayla baxa bilərik. 2 hissədən ibarətdir. Burada sol hissədə açılmış, son açılmış fayllar, sağ hissədə isə həmin faylların harda yerləşdiyi qeyd olunur. 25 və 50-ni yadda saxlayırsınız. Davam edirik. Ə yeni kateqoriyasına daxil oluruq. Yeni kateqoriyasından biz yeni Word sənədi, boş bir Word sənədi açıa bilərik ya da Word şablonlarını. Word şablonları dedikdə nəyə nəzərdə tuturuq? Hazır ə, öncədən Word-ün yataşına yüklənmiş, hazır şablon şəklində olan ə, sənədlərdən söhbət gedir. Hər hansısa bir ə, kalendarmı, formulardan istifadə edə bilərik. Burada dəvətnamələr mövcuddur. Ə, iş üçün şablonlar mövcuddur, listlər mövcuddur və biz bu hazır şablonları öz istəyimizə uyğun ə, yaza bilərik, doldura bilərik. Ə, yeni sənəd, boş bir sənəd yaratmağın qısa yolu Ctrl+N-dir. Yəni, Print gölməsi haqqında ayrıca bir video çəkəcəyəm sizin üçün, çünki bu çox geniş bir hissədir. Bunun üçün ayrıca bir mövzu, demək ki, ayrıca bir mövzudur. Bilirsiniz ki, Word ə, mövzusundan, həm də print məsələləri hissəsi var ki, qəbulda tez-tez bizim qarşımıza çıxır buradan suallar. Ona görə də buna ayrıca video ayıracam. Save and Send nədir? Save and Send sənədlərin müxtəlif tiplərdə saxlanılması və müxtəlif ünvanlara göndərilməsi işlərini yerinə yetirən kateqoriyadır. Bu gördüyünüz sətirləri göndərə bilərik paylaşa bilərik öz sənədimizi və change file type hissəsindən isə sənədin tipini dəyişmək mümkündür. Bilirsiniz ki, biz sənədin tipinə həm də save as pəncerasından bayaq dedik ki, save as pəncerasından sənədin save as type hissəsindən sənədin tipini dəyişə bilərdik, həm də save as sent kateqoriyasından change file type hissəsindən də sənədin tipini dəyişmək mümkündür. Help adına da göründüyü kimi bizə kömək, dəstək ə, kateqoriyasıdır və bu kateqoriyada biz ə, Word haqqında məlumat əldə edirik. Word haqqında istədiyimiz məlumatı help bölməsindən əldə edə bilərik. Ə, options bölməsi, ə, Options bölməsi biraz geniş bölmədir, amma bunun haqqında hər bir incəliyə toxunmasaq da, burada proqram və fayl seçimləri həyata keçirilir. Options bölməsində Ümumdə ümumi düzəlişləri yerinə yetirə bilərik. Xüsusi, həmçinin xüsusi qeydləri deməyəcəm çünki çox incəliklər var burada, o qədər də əhəmiyyətli deyil. Display görünüşlə bağlı düzəlişləri yerinə yetiririk. Proofingdə məsələn proofing bölməsindən nələri düzəldə bilərik? Fotoqrafik və qrammatik səhflərin düzəldilməsi ilə bağlı əmrləri biz buradan təyin edirik. Hansı dilə uyğun düzəldilsin, hansı qaydalar tətbiq olunsun. Save bölməsindən yadda saxlamaları təyin edirik. Məsələn, biz burda mən burada qeyd etmişəm 10 dəqiqədən bir mənim sənədim öz-özünü yadda saxlayır. Üzərinə nə dəyişiklik eləsəm də 10 dəqiqədən bir öz-özünü avtomatik yadda saxlayır. Bu minimum 1, maksimum 120 dəqiqədən bir həyata keçirilə bilər və digər yadda saxlamalar da burdan təyin olunur. Language dil bölməsindən isə mən birincisi sənədin yazı dilini təyin edə bilərəm, dəyişə bilərəm və yoxlama dilini də burdan dəyişə bilirəm. Advanced bəzi üstünlüklər vardır ki, burdan qeyd eləyirəm ki, hansı üstünlüklərin daha doğrusu belə də üstünlük deməyək, bu digər general the display the proofing, yəni əvvəl bütün dediyimiz bu bütün əməliyyatlarla bağlı incəlikləri, əməliyyatları burdan təyin edə bilərik. Daha detallı, belə deyək də, daha detallı seçimləri advanced bölməsindən təyin edə bilərik. Customize Ribbon bölməsi isə ə, özümüz ə, biz dedik ki, əsas 7 tab vərəqi var. Home-dur, Insert-dir, məsələn, Review-dur, View-dur və s. Bununla əlavə özümüz üçün yeni tab vərəqi və həmin o tab vərəqində qrupları, əmrləri özümüzün təyin etdiyimiz tab vərəqini yaradı bilərik. Məsələn, istədiyim əmrləri yığaram, ən çox istifadə etdiyim əmrləri yığaram, bir tab vərəqinə adını da qoyaram, ə, istədiyim bir ad qoyaram və həmin tab vərəqini mən yaratmış olaram. Quick Access Toolbar-na dedim. Quick Access Toolbar - tez müraciət panelidir. Bax bu yuxarıda gördüyünüz tez-tez istifadə etdiyim əmrləri yerləşdirmişəm bura. Qeyri-qaytarmaq əmrə tutaq ki, save əmri ə, və s. 파일əmə yerləşdirmişəm bura və əlavə də edə bilərəm müxtəlif tutaq ki cut əmrini əlavə eləyirəm. Artıq məndə yerləşdirək. Artıq məndə cut əmri də burda avtomatik yerləşəcək. Yəni qısa bir şəkildə ən çox istifadə etdiyim əmrlərdəndirsə cut əmrini də ora yerləşdirirəm. Ə, hansısa əmri istəsəm quick access tool var. Yəni cərt müraciət panelinə yerləşdirib tez-tez ona müraciət edə bilərəm belə, yəni bu gördüyünüz options bölməsindən ümumi düzəlişləri yerinə yetirmək mümkündür. File bölməmizdən ən çox sual düşən hissələrə toxunduq. Ümid edirəm ki, nələrsə öyrəndiniz, qeydlərinizə apardınız. İnşallah videolarımız davamlı olar və digər mövzulara da sizinlə birlikdə nəzər salarıq. Özünüzə yaxşı baxın. Görüşərik inşallah.